Salam değerli izləyicilər. Bir sualın həllini sizinlə bölüşmək istədim. Sual ekranda görünür. Bu cəmin tapılması tələb olunur. Belə cəmlərin hesablanması üçün onun hədlərinin xüsusiyyətini müəyyən etmək lazımdır. İlk öncə bu cəmi təşkil edən hər bir həddin necə təşkil olunduğunu və yaxud da bu cəmin hər bir həddinin ümumi ifadəsini, enici hədd düsturunu müəyyən edib, ondan sonra cəmin hesablanmasını bir qədər asan formada həyata keçirmək olar. Əvvəlcə bu cəmi təşkil edən kəsirlərin xüsusiyyətinə baxsaq görərik ki, bütün kəsirlərin surəti 1-ə bərabərdir. Məxrəcdə isə birinci toplananın qarşısında vuruq kimi iştirak edən ədəd ikinci dəfə kök altında iştirak edir. Yəni ikinci toplananda, kök altındakı ədəd isə ikinci toplananda vuruq kimi kökün qarşısında iştirak edir. Bunda belə fikrə gəlmək olar ki, bu cəmin hər bir həddi a-in bərabərdir 1 böl n vur kök altında n üstəgəl 1 üstəgəl n üstəgəl 1 vur kök altında n şəklindədir. Həqiqətən də bu n-ci hədd düsturunda n-ə 1 verdikdə birinci kəsiri, 2 verdikdə ikinci kəsiri və nəhayət n-ə 1996 verdikdə axırıncı kəsiri tapmaq olar. Bu ifadəni bir qədər sadələşdirək. Bərabərdir. Toplananların məxrəcdə yerini dəyişib, ifadənin surət və məxrəcini, yəni kəsirin surət və məxrəcini qoşmasına vurub bir qədər də sadələşmə aparaq. Bu da bərabərdir. Surətdə alarıq. Mötərizədə n üstəgəl 1 vur kök altında n çıx n vur kök altında n üstəgəl 1. Məxrəcdə isə bu ifadələrin kvadratları fərqini almış olarıq. Alarıq n üstəgəl 1-in kvadratı vur n çıx n kvadratı vur n üstəgəl 1. O da bərabərdir. Məxrəci bir qədər qısa formada hesablayacağım. Surətdə alarıq n üstəgəl 1 vur kök altında n çıx n vur kök altında n üstəgəl 1. Məxrəcdə n kvadratları islah olunur. Deməli, buradan alınır ki, 2 n kvadratları əvvəlcədən islah olunandan sonra, daha doğrusu n kubları islah olunur. Bir qədər geniş formada yazaq, eybi yoxdur. Alarıq n kubu üstəgəl 2 n kvadratı üstəgəl n çıx n kubu çıx n kvadratı. O da bərabərdir. Məxrəcdə alınar n kvadrat üstəgəl n, surətdə isə n üstəgəl 1 vur kök altında n çıx n vur kök altında n üstəgəl 1. O da bərabərdir. Kəsiri toplananlara ayırsaq, alarıq ki, n üstəgəl 1 vur kök altında n böl n vur n üstəgəl 1 çıx n vur kök altında n üstəgəl 1 böl n vur n üstəgəl 1-ə. O da bərabərdir. İxtisar etsək, alarıq kök altında n böl n çıx kök altında n üstəgəl 1 böl n üstəgəl 1. O da bərabərdir. Bir daha yenə surət və məxrəci ixtisar etsək, alarıq ki, 1 böl kök altında n çıx 1 böl kök altında n üstəgəl 1. Nəhayət aldıq ki, a-in bərabərdir 1 böl kök altında n çıx 1 böl kök altında n üstəgəl 1. Bu onu göstərir ki, cəmdə iştirak edən hər bir kəsiri bu şəkildə toplananlara ayıra bilərik. Onda alarıq ki, bu ifadəni artıq bu yazını silirəm. Onda alarıq ki, cəm bərabərdir. Birinci toplanan
bu şəkildə olar. 1 böl kök altında 1 çıx 1 böl kök altında 2. İkinci kəsir bu şəkildə toplananlara ayrılır. 1 böl kök altında 2 çıx 1 böl kök altında 3. Üstə gəl. Üçüncü kəsir bu şəkildə ayrılır. 1 böl kök altında 4. Daha doğrusu 1 böl kök altında 3. Çıx 1 böl kök altında 4. Üstə gəl. Nəhayət axırıncı kəsir. 1 böl kök altında 1996 çıx 1 böl kök altında 1997 şəklində toplananlara ayrılır. Diqqətlə fikir verdikdə görürük ki, mötərizələri açıb sadələşdirmə etsək, onda birinci və axırıncı toplanan qalar. O da bərabərdir. 1 böl kök altında 1 çıx 1 böl kök altında 1997 olar. O da bərabər 1 çıx 1 böl kök altında 1997. Deməli, bu cəmin qiyməti 1 çıx kök altında 1 çıx 1 böl kök altında 1997-yə bərabər oldu. Mötərizələri açdıqda aydındır ki, bax, bu toplananlar islah olunur. Nəhayət bu özündən sonraki ilə və bu axırıncı mötərizədəki birinci toplanan özündən əvvəlki toplananla islah olunur və nəhayət bu ifadə qalır. Bu ifadədən də bu cavab almış oluruq.